BMT Təhlükəsizlik Şurasında Ermənistanla Azərbaycan arasında tezliklə atəşkəs əldə olunmasından, həmçinin vəziyyətin siyasi və diplomatik yollarla həllindən danışılıb. Bu barədə jurnalistlərə Rusiyanın BMT-dəki daimi nümayəndəsi məlumat verib. Rusiyalı diplomat qeyd edib ki, sırf bu məsləhətləşmələr Azərbaycan-Ermənistan sərhədində olan gərginlikdən gedir. Bağlı qapılar arxasında keçirilib. Hamı yekdilliklə, tezliklə atəşkəsin və vəziyyətin siyasi diplomatik yolla nizamlanmasının tərəfdarı olduğunu söylədi. Bunu bir daha vurğulayıram. Rusiyalı diplomat vurğulayıb. O Rusiyalı diplomat ki, Rusiyanın BMT-dəki daimi nümayəndəsi kimi fəaliyyət göstərir. Məsələ ilə bağlı sizin qısa şərhinizi eşidərdim. Vaxtımız azdır. Nəzərə alın, xahiş edirəm. Bilirsiniz, çox xoş məlumatdır. İndi onun praktika necə keçirməyi biz görəcəyik. Yenə də deyirəm, problem ondadır ki, Ermənistan öz silahlı qüvvələrinə rəayət etməlidir, nəzarət etməlidir və əgər belə bir öhdəlik götürübsə, həmin öhdəlik həyata keçirməlidir. Əks halda yenə də Ermənistan deməli, ehtibarsız ölkə sayılacaq və gələn dəfə çox güman ki, BMT-də Təhlükəsizlik Şurası başqa bir, qərar qəbul oluna bilər. Və biz də veto, indi düzdür, veto məsələsi var, siz Fransadan danışdınız, düzdür. Amma yenə də deyirəm, bugün dünya o qədər böhrandadır ki, həmin o veto məsələsi də sual altındadır. Çünki məncə BMT-nin bu ən böyük problem beynəlxalq bugün elə bir, ən böyük elə bir ki, problem elə bu veto problemidir. Və sabah da həmin veto aradan götürülərsə, başqa mexanizm olarsa, heç nə başqa, heç bir ölkə, indi Fransa deyirik, heç kim Ermənistanı orada qoruya bilməz.